Salam dəyərli müştərilər, hər vaxtınız xeyirli olsun. Əlimdə olan bəti Rosanna Matteo brendindən nömrə 5 ətridir. Ətrin asılan parfümi Rosanna Matteo'dur. Elə ət brendinin də qurucusudur. 1999-cu satışa çıxarılan Carolina Herrera brendindən 212 min ətrin arxasından parfümerlərdən. Yəni bir sözlə master parfümerdir. 15 yaşından ətir sahəsindədir. Bu ətri 7 notdan hazırlayıb. Burada əsas baza notlarında müşk, vanil, əmbərdir. Orta notunda vadin zambağı, qərənfil və üst notunda isə ədivə, ədviyyatlar və çiçəklərdir. Ətrin qoxusuyla tanış olmaq istəyən çox müştərimiz var. Ona görə biz bu ətri dekant olaraq təqdim edəcəyik və minimal olaraq 3 qramdır, maksimum 10 qramdır. Qramı da 3 manatdır. Yəni biz burada sırf qazanc məqsədi ilə deyil, müştərinin məhsulun qoxusu ilə tanış olmasıdır. Çox gözəl qablaşması var. Hal-hazırda rəsmi səhifəsində 100 mlsinin qiyməti 190 evrodur. Qablaşması var. Məhsulumuz 100% orijinaldır.